Azərbaycanın təbiəti özünə məxsus gözəlliyi ilə seçilir. Ölkəmizin istər dağlıq, istərsə də aran hissəsi bizim üçün doğmadır, lakin elə yerlər var ki, ora dəfələrlə qayıtmaq istəyirsən. Füsünkar təbiəti ilə bizi özünə cəlb edən Göygür kimi. Əməkdaşımız Tahirə Tağıyeva hazırladığı sürətlə bizi bir neçə dəqiqəlik bu gözəlliyi görməyə dəvət edir. İstənilən vəsildə gözəl olan təbiət Füsünkar Göygöl Milli Parkı. Ağaclar yarpaqlarını töküb qış yuxusuna hazırlaşır. Ətrafda dərin bir sükut, səssizlik hökm sürür. Bu il payız mülayim keçirsə ki, qışın gəlişi gecikir. Noyabr ayı olmasına baxmayaraq, havalar çox mülayim keçir. Günəşin ilıq nəfəsi ətrafdakı canlıları isidir. Gölün üzərinə düşən günəş şüaları almaz kimi bərk vurur. Suyun şəffaflığından gölün dibindəki bütün canlıları aydın görmək olar. Hava buludsuz, səma açıq olduğundan meşələrin arxasından Kəpəzdəğə də da aydın görünür. Turistlərin çoxu da məhz bu mənzərəni seyr etmək üçün Göygölə sarı gəlir. Gözəl təbiət, gözəl məkanıdır. Hətta bir bir şeyə də vurğulayım ki, Çeçənil Bu çapazə də qalxmışdı. Avqust ayında düz buludlar bağlı idi. Oradan göy gölü görə bilmədi. Gözəl bir yerdir. Həm uşaqlığım bura ilə bağlıdır. Göy göl çox Azərbaycanın çox gözəl bir köşələrindən biridir. Köycənin göl suyu çox şəffafdır. Eyni zamanda burada heyvanlar da mövcuddur. Çura-bəcura quşlar və başqa yırtıcı heyvanlar da mövcuddur. Göy göl görənlər təkrar görmək üçün bir daha bura üstdür. İlk dəfə görənlər isə heyran olur. Sumqayıt şəhərindən gəlmişəm. Azərbaycanımızın bu gün gözəl bir məkanında, gözəl bir gölün ətrafında birinci dəfəyidə gəlirəm. Çox sevdim. Demək olar ki, Azərbaycanın bir çox bölgələrində olmuşam. Bir dəfə deyir ki, biz bu göyə gələcəyik və bizim çox xoşumuza gəldiyimizə görə yenidən düşündük ki, nisibətimizi bu məkana tutaq və çox gözəl, havası belə çox təmiz. Və uşaqların da çox xoluna gəldi. Milli parkda heyvanlar artıq öz divarlarına çəkiliblər. Buna baxmayaraq meşənin dər인liyinə səfər etmək istəyən turistlər mütləq bələdçinin köməyindən istifadə etməlidirlər. Milli park ərazisində 10 sayda ekoturizm marşutu var. Hal-hazırda bunların, demək olar ki, hər biri fəaliyyət göstərir. Bunlardan bir neçəsini adını qeyd etmək istəyirəm. Gözgölü, Göygöl ekoturizm marşutu, Qarağöl, Qarağöl 2 ekoturizm marşutu, demək ki, Kəpəz dağı ekoturizm marşutu, Maral gölün demək e, yüksək bir dağdan görünüşü olan bizim e, xüsusi marşrutumuz var. Qazandurmaz dağ istiqamətində gedəndə Maral gölün müşahidəsini demək həyata keçirdiyimiz bir marşrutumuz var. Gələndə insanlar bax bu marşrutlardan yararlana bilərlər. Qeydədəki Göy Göl Milli Parkında təbiətin ən nadir fauna və flora növləri yayılıb. Sahəsi 12755 hektarı əhatə edən parkda 80-ə qədər ağac və kol növü var. Burada tibbi əhəmiyyətli zəli və 100 adda dərman bitkiləri mühafizə edilir. Tahirə Teymurqızı, Ramin Mehdi, Aysən Ələkbərova, İTV xəbər, Göygöl.